Her vaxtınız xeyirli olsun değerli dostlar. Bəlkə də sizə qəribə gələcəkdir. Ancaq bugünkü videomuzda mən sizə Fransada bir adresdən digər adresə pulu necə nəqd olaraq zərf vasitəsilə göndərməyi göstərəcəm. Diqqətinizə çatdırmaq istədiyim bir şey vardır ki, rəsmi olaraq Fransada zərf vasitəsilə bu cür əskinazları göndərmək əslində qadağandır. Ancaq bunun Yəni bu zərfin türklər demişlər açığı, yəni bunun zəif nöqtəsində ondadır ki, zərfin içində nə olduğunu bu postda işləyənlər bilmədikləri üçün siz bunu eləyə bilərsiniz, göndərə bilərsiniz. Mən tərcüməçi olaraq dəfələrlə tərcümənin pulunu bu cür postla qəbul eləmişəm. Heç bir problem də olmayıb, nəqd olaraq gəlib çatıbdır. İndi sizə ilk etapları demək istəyirəm. İlk etaplar nədir? Gedirsiniz bir dənə tabak. Deyilən bir yer vardı ki, orada tabak və yaxud da post ofisinin özünə gedə bilərsiniz. Postda da satırlar, tabakda da satırlar. Bir dənə zərf alacaqsınız. Zərfin adı fransız dilində enveloppe. Une enveloppe. Je veux une enveloppe. Deyirsiniz, sizə bir dənə zərf verirlər. Ondan sonra belə bir marka almalısınız. Marka nədir? Timbre. Je veux un timbre. Deyirsiniz, sizə bir dənə də marka verirlər. Bir dənə markanız olandan sonra, bir dənə zərfiniz olandan sonra uca eləyəcəyiniz şey çox sadədir. Gedirsiniz evə. İlk öncə nə inirsiniz? Pulu götürürsünüz. Bir dənə əlavə başqa bir kağız götürürsünüz. Pulu deməli o kağızın içərisində bükürsünüz bu formada. Bükdükdən sonra zərfi açırsınız. Zərfin içərisində qoyursunuz o pulu. Okey. Ondan sonra bu markanı zərfin arxasına bax belə yapışdırırsınız. Okey, marka zaten yapışdırılmaq üçündür. Yapışdırandan sonra aşağı hissiyə göndərdiyiniz adamın adını, soyadını, ondan sonra adresini dəqiq olaraq yazırsınız. Bu qabaq hissəsinə, bu hissiyə də öz adınızı, adresinizi yazırsınız. Okey. Bunu eləyəndən sonra aparırsınız sarı rəngli post qutuları vardı. Həmin o sarı rəngli post qutularının içinə atırsınız. Vsyo, bununla da 2 gün içərisində həmin pul gəlir, göndərdiyiniz adama çatır. Bir də bu zərflərin başqa bir forması vardı ki, onlar zaten markalı zərflərdir. Ona deyirlər deməli, les enveloppes prépayées. Les enveloppes prépayées. Onu alanda o markanı bunun üstünə yapışdırmağa ehtiyac olmur da. Qırmızı rəngli zərflər olur və yaxud da yaşıl rəngli zərflər olur. Hə, onu elə götürürsünüz, sadəcə adresi yazırsınız. Dediyim kimi o pulu yenə də qoyursunuz içərisində. Ondan sonra göndərirsiniz. Başqa nəsə bir sualınız olsa çəkinmədən verə bilərsiniz. Hələlik sağ olun.